Daha çok lezzet, daha çok heyecan, daha çok eğlence için Berk'ti içmelisin. Temizlik imandan gelir. Temizlik huzurdu. Temizlik güzellikti. Temizlik hayattı. Temizlik teravetti. Ezel, gül kimi temiz. 1, 2, 3, 15, 24, 37, 45, 49, 50. Bəli, əsl fındıqlardan hazırlanan tam təbii və sağlam şokolad artıq mövcuddur. Aydın şokolad yağları sizin də süfrənizdə olsun. Övladlarınızın sağlam böyüməsi üçün sağlam qidalara üstünlük verməliyik. Bu şokolad yağları övladlarınıza həm güc, həm də sağlamlıq gətirəcək. Toto, kaç! Kaç, Toto! Kaç! Gələnə oxşuyur. Gələnə oxşuyur. Onu. Nunu. Çox şey eləmə, elə. Nunu. Mən sənə bir şey deyim. Eşidirsən. Gələnə oxşuyur. Onu. Mən ona görə dayanamam. Hələ də mən şey eləmə. Toto. Qadan. Sən. Qaça-qaça otura bilərsən? Yox, lan. Mən otura-otura qaça bilərəm. Bax belə, bax belə, bax belə. Nana! Ay, nana! Dayan, öyrəyim ağrıdır, lan. Mən o şey bilirəm. Məni yeməyəcək. Məni yeməyə gəl. Qoy məni geysin. Yaxşı, qadan. Onda sən işində ol, xeyirli olsun. Mən bir balaza işim var. Görüşəm. Nonu! Nonu, məni də gözlə, nonu! Dirəndi. Ənə dirəndi, dirənmədi, nə dirəndi. Dirəndi. Həqiqətən dirəndi də. Ədə elə vurla dirənmədi, nə dirəndi o. Dirəndi.
sen bırak. Ya! Akşamınız xeyir kardeşler. Üstünüzdə bəlkə diş pastası var. Dikkat, dikkat. Ruhlar sizi korkutur, cinler içinize girir, evinizde cadu bitiyeninden gezme olur, bəddi bəddi dalıcan gelir, qurd yağının iyindən evinizde kelle paça kokusu baş çartladır, yorgan döşeğinizin içinden çıkan düğünlü, rengli sapların elinden tenge gelmişsiniz, televizora baktığınız anda tavandaki krant açılırsa, yatak otağındaki şkafın kapısı açılıp bağlanırsa, demeli, bize zeng etmeyin tam zamanıdır. Bu duşu reklamda bıraktılar. Cinler ve ruhlara karşı mübarizə təşkilatı. Avropa standartlarına cevap veren, en son teknoloji avadanlıklarla təmin olunmuş peşekar ve güləriz heyetimiz sizlerin yolunu gözləyir. Kardeşler, benim xalan kızı bunlarda çarpı işleyim. Elə indi zəng edin. Çünkü senin de normal yaşamağa hakkın var. Yoldaş Sədi, biz de reklam bırakacağız. Yox. Biz özümüzü bırakacağız. Cırgımıdır. Qoy cinler sizden korksun. Qaqa, qaynımın coğru haqqı bu reklam partlattı. Nunu. Açığı bir şey deyim, samimi deyəcəm. Reklam belə pis reklam oxşamır, saslandıran o dahil, o, sas o dahil. Aa, Toba, bir dəfə reklamımız getdi. O da gecə saat 3-də. Kimdir ma baxan? Eşdirsa, dili, gecə saat 3-də xoişlə, minnətlə alınan, çəkilən reklam nətər olmalıdır, hı? Əgər ağzınızı xeyriyə açın, dən əsası getdi reklamı. Ay Nunu, saatdan xəbəriniz var sizin? Gecə saat 3-də. Mən bu vaxt avtobuzu hardan tapacağım? Qoyun çıxın gedim evimə işimə də. Mətiş, qaynımın coru haqqı bu dəqiqə bu stopu başına nətər keçirdəcəmsə, iki bölünəsən, gecə saat 4-də işləmiş avtobuz olur, ələ salınsan bizi. Mətiş, 9 aydı ki, mən bu kresloda mürgü vururum. Burada yatıram, burada dururam, burada yeyirəm, burada içirəm, burada çimirəm. He? Ay Totu. Bir dəqiqo. Səni ona doğub, məni terminator. He? Ay Dilqəm, sən nə ağız və su alıb oturmuşsan? Bir ağzı aç da. Ay Mətişi, bunlar bilmir. Sən ki, yaxşı bilirsən. Mən deyə kimi, heç kimi ağız atmamışam. Böyle Totu ya. Çıx söylə. Ay Totu, ay başıma dönü. Səhər saat 6-da, gecə saat 4-də qədər iş olar. Hər dəfə gecə saat 4-də işdən çıxanda topaz yazanlar çıxır qabağıma. Bütün gün oturmuşam TikTok'un qabağında, ondan pul dilənirəm, bundan pul dilənirəm. Ona deyirəm, siz Allah tıklayın, buna deyirəm, siz Allah tıklayın. O qədər tıklayın demişəm ki, balaca oğlum o günləri gəlib yanıma qarnı ağrıyır, mənə deyirəm, amma tıklamağım gəlir. Zəhk gəlir, görküm. Zəhk gəlir də görkümdür. Eşi, kim olacaq? Mamamdır da, narahatdır məndən. Mavim. Bəli. Cinlərin vəziyyəti necədir? Cinlərin vəziyyəti əladır, superdir. Qabaqca da nətər tururuf bankalara, vedrələrə, cin bankalarına yığılıbsa, bax elə də kirmiccən oturublar yerlərində. İntihası bu 31-ci bankada olan cinin sağ əli diş dayanmır. Nə var la o? Heç zət, əli ilə bankanın qapağını asıb çıxmaq istəyir çölə, mən də tutdum saldım cin bankasına. Heh.
Muştuluğumu verin, müştəri zəng eləmişdi. Nə deyirdi qadal? Necə deyirdi ki, hadisə baş verib. Ay qız, bir de görək nə hadisə baş verdi. Ürəyiniz üzülsün, ürəyimizi niyə üzürsən axı? Bilmirəm, deyir, kimsə məni daldan şilləliyir. Ünvanı götürmüşsən? Hə, götürmüşəm, qeyd eləmişəm. Qadam, nə vaxt getmək lazımdır? Deyir ki, mümkünsə elə indi gəlin. Nunu, iş bud. Qadam, gecə saat 4-də gedən reklamın effektinə baxı. Aman dediyim, nə et o? Davay, durun, getdik. Etdik. Papağlı cin qalmayacaq. Akşi, tez ol gəl görüm bura. Deyəsən Jekdən gəliblər. Gəlirəm, gəlirəm. Qadam, Jek yox, kanalizasiya idarəsi. Akşi, Jek yox deyir, kanalizasiya idarəsi. Biraz da keçsə, bunlar bizi başqa şey çıxardacaqlar, xəbərin olsun. Nə? Heç, deyirəm ki, buyurun, qardaşlar, sizə nə lazımdır? Nə lazımdır? Nə lazımdır nə da? Belə hörmətsizlik olar, görmüşsünüz yaxamızdakı yazıları, özünüz zəng eləmişsiniz ki, hələ. Bizüqdə cinlər və ruhlara qarşı mübarizə təşkilatı, yəni cırıqımıtı. Xoş gəlmisiniz, ay cırıqımıtının uşaqları. Hə, axsaqqal qadam, indi hadisə nətər baş veribsə, buyur təfərratı ilə danış. Hə, danış deyirsən, danışım da. Deyirəm bir dənə təzə dəm çay dəmliyim sizin üçün, sonra danışarsınız da. Təzə dəm çay dəmləmək istəyirsən? Onun bir balaca kəhli otunu müxayən biraz bol elə, dada gəlsin. Nəyə görə? Dada gəlsin. Hə, dada gəlsin. Axsaqqal, buyur, davam elə qadın. Hə, deməli belə. Mətbəxtdən keçdim koridora ki, dedim hamamda paltarları yuyum. Başladım paltarları... Bu yorur, Vallahi yorursan, axsaqqal, sən başladım. Sən mı bizə dəqiqliyinə dinən ki, biz işimizi biləkdə danış, danışa, danışa da gözsə, biz dəqiqliyinə biləkdə bu başladım sən. Gedək hamama. Hələ baxan kişi, deyirəm, qoy bir dənə təzə dəm çay içsinlər, sonra da hamam qaçmır ki, hamam burada, siz də burada. Nə qədər istəsəz, çıxmaz, danışarsınız. Necə məsləhətdir. Nəyə nə bildin, ha? Narahat olmayın, yolda sədir, hər şey qaydasına qoymuşam, bir dənə güclü strateji qurmuşam. Ay tova, bunları reklam çarxı patlatdıca, biz də çıxıb efirə sözümüzü deməliyik. Sözümü deməliyəm. Bəli, sözünüzü deməlisiniz. Çıxıb efirə cinlərin hüquqları və bərabərliyi haqqında danışmalıyıq. Danışmalıyam. Bəli, danışmalısınız. Hansı kanalı məsləhət bilirsən? Müəllim, mən uzun illərdir bu haqda araşdırma aparıram, çalışıram. Əgər sözünüzü hamıya demək istəyirsinizsə, qlobal olaraq dünyaya çatdırmaq istəyirsinizsə, əlbəttə ki, kanal olaraq ITV.
Ha, o heç da. Sən orada xodun var. Ha, xodun var nə deyim müəllim? Orada bir sənətkar var. Hamının hörmət elədiyi, qlobal olaraq tanınan bir aparıcı. Gəlir Şərmət qızı ilə bax beləyəmi belə. Laf elə. Laf elə. Götür yox. Dayan. Yox, dayan. Məllim. Saat 4-də qalb, yatıb eləyər. Yox, məllim, yığıranmə, danışırsan. Haycan Gündüz. Axşamı xeyir, ay Qənrə. Müzürü səyə bu gecə vaxt sən narahat eləyirəm. Nə narahat, qadan hanım, hazırlaşırdıq elə verişi çəkməyə. Aqsaqqal, qadam, deyirəm elə bu süfrə arxasında qəşən səliqəli əyləşmişkən, bəzi sualları cavablandırsa çox yaxşı olar. Əşi, sual vaxtıdır. Bir çayınızı için, boğazınızı yaşlayın, sonra danışarıq. Hə, nə deyirik, qadınam, çayımızı içək də, amma gəlmişkən bu aparatı qoşaq ki, hə, Totu? Qoş. Dili, bunu qoşaq ki, deyirəm, birdən evdə cindən zatdan olsa, bu o dəqiqə düdüdləyəcək. Onu da deyim ki, dünyada bir dənədir. Ay, Qənrə xanım, yəqin ki, qulağına çatmış olar, qadınam, mən də bu təzə vəzifəyə seçilmişəm dən, ha, cırıhmibin sədir maviniyə. Hə, bax, elə həqiqi buna ehtiyac var idi. Ay Qənrə xanım, ma baxı, istəyirəm bizim bu sədrlə sizin verişinizdə qonaq olaq. Hə, əlbəttə olar, əlbəttə olar. Bu nə deməkdir? Elə baxın, sədriniz yatmayıbsa, elə onu da gətirin gəlin verişə. Ay Qənrə xanım, gecdə ölündü bizim hazırlaşıb ora gəlməyimiz. Nə hazırlaşmaq vaxtıdır? Nə hazırlaşmaq? Operatorları tapşıraram, sizi qrupunu planda göstərərlər. Hə, problem deyil. Bir dənə səvirli ol, mən indi sədrlə danışıb sağa bir söz deyirəm. Gec olmazsa indən sonra operatorları oraya yığıb gətirmək. Operatorlar nə edirik? Rubinlikdən ışığı vuruş çəkiş edirik də. Əla, heç zat, bomba kimi, ay Qəndirə xanım, yaxşı. Ay Gündüz, bir şey xahiş eləsəm olarmı? Valla, üzüm də gəlmir deməyə. Bilmirəm, necə deyəcəm. Gör, nə istəyirə? Ay can, ay Qəndirə. Sən Allah gələndə adam da utanır deməyə, yol üstü gələndə 200-300 qram belə qənd gətir. Çay içməyə qənd yoxdur, qutarım. Bu arada bir şey soruşum. Deyin görüm, işləyirsiniz? Nə işlə məşğulsuz? Ailəlisiniz? Dəqiq ailəlisiniz, yoxsa ər-arvadsızsa, niyə ər-arvadsız? Nəyə görüm? Çoxdan bir yerdəsiniz? Bir yerdəsinizsa, niyə bir yerdəsiniz? İşləyirsiniz? Oğuldan, nəvədən, nəticədən var? Varsa, niyə var? Ha, Dilgə? Sevib evlənmişsinizsə, nöşün sevmişsiniz. Yox, sevməyib evlənmişsinizsə, nöşün evlənmişsiniz. Ya, danışın, sərbəst olun, tam yox. Yemək uje votavoddur. Deyin biləsiniz. Toto, iş başına. Dedim axı, yemək. Deməli, mənim qardaşım, hadisə bax bir olun. Qoxmadan çıxdım, koridor keçib gəldim hamama ki, paltar arıyor. Elə ki götürdüm, paraşokları, aparın maşına tərəf, bir də görüm, bir də şillə qulağın dibində, kim dala keçə baxdı, o yan, bu yan, dedim, yəqin qara basıb, bir də əyildim, paraşokı götürdüm ki, aparın, bir də kürəyimlə, əlin qurusun, ay Allah, bu kimdir, mən belə vıran, dedim, yəqin, arvad deyim, mən nə zarifat edin, o yan arvad, bu yan arvad, yoxdur. Dedim, yəqin mənə qara basın, bir dənə əyildim ki, götürəm, bir də tap! Daldan bir təpik, bax belə. Axırıncı dayan doldu. Bir az kənara dur. Necə? Bir az kənara çəkil. Nə oldu, qardaş? Dayan, mən işdən nə işdirsən? Nə? Mən iş... Kim idi? Nə o gör gəlir, baba. Hazır, baba, deli
deyirəm. Sən yoxmuyurum, nə cil, nə ruh. Sən gel, gel, gel. Erman çağırır, gel. Gel, gelip gel. Ay. Dünya daha evvelki kimi olmayacak. İnsanlar min illiler boyu cinleri didergin salmakla meşgul olublar. İnsanlar esirler boyu cinlerin haklarını tapdaladılar. Onların hüquqlarını pozdular. Ama bundan sonra belə olmayacak. Çünkü ben varam. Çünkü cinlerin ve ruhların hüquqlarının müdafiyesinin ictimai birliği var. 21. əsr cinlerin tapdanmış hüquqlarının bərpa əsr olacaq. Bitti. Yoldaş Sədir, bilmək olar sizdə əsasən yuyucu vasitələrinə çox üstünlük verilir, yoxsa ki şirniyyat və qidə məhsullarına. Uşaqlar, zəhmət olmasa baxın görün bir saat neçədir. Mərhaba. Hər şeydən danışdınız. Amma heç demədiniz ki, bu təşkilatı necə yaratmışsınız? Təşkilatı necə yaratmışsınız? Bacı, bu təşkilatı nə tər yaratdınız? Aqsaqqal, diqqətlə qulaq asın. Biz üç səfər idi. Totu idi, diri idi, bir də mən idim. Totu tamada idi, diri müğənni, məndə rəqqaz. Babat toylara, məclislərə gedirdi. Bir nəfər klarnet çalanımız da var idi. Abi, yaxşı, nə oldu klarnet çalan? Nüş gətirməmişsiniz. Deyirəm, gələrdi bir klarnet çalardı, bir ziyab olardı. Nə lazımdır bu vaxtda klarnet çalan? Gidin sonra. Biraz ağır söhbətdir. Sən canın. Çürəyimizi ya. Nə maraqlı qolbağlarımız var. Toyaza da takmağın kişiydi. Başım, elə bu qolbağlara görə biz cinlərdən, əcaib o qulyabanilərdən müdafiə olunuruq. Hə, bu xüsusi hazırlanıb Tibetdə. Bizə yaxın durmur bu qolbağlara görə. No, qoy o birini də deyim. Əgər bir qolbaq sənin qolunda varsa, bir dənə cin, bir dənə cin sənə girə bilməz. Hələ minini demir, amma cin min. Burada cinzal yoxdur. Mənə bax, deyirəm, ola bilər ki, getməyib burdan. Elə burada bizim aramızdadır, bax, buralarda bir yerdə. Yox, belə danışaq, bacı. Bax, aqsaqqal, aqsaqqal. Bu aparat var, ha. Bu aparat, aqsaqqal, diqqətlə bax. Dodur, sən Allah. Bunu biz Nikaraguada hazırlatdırıb 5 ilə gətirmədik, dilim. 105 il. 5 ilə. Bax, bu aparat burdadırsa, bak, kırmızı ışık yanıp sönsə, demeli burada cin var. O dəqiqə düttürləyəcək. Göy yanırsa, hər şey yaxşıdır. Rahat sürəyinizi yiyin. Burada bir də mahnı mən yadıma düşdü. Bak, pulundan bir cin qovarıq. Həyatda heç qorxmarıq. Bir zəngə biz gedərik evlərə. Evdə biz cin görəndə, əlində şam görəndə öz özümüzə biz. Bilmək oxuram aparatda, qabağında camatın. Mən qorxmaram, gizlənmərəm altında kravatın. Valla Sveta bacı, biz heç bilməzdik ki, sizi belə kövrəldəcəyik. No, mən də bilsəydim, dili də bilsəydi, sən də bilsəydin ki, bu mahnı, bunu aparacaq Sovetlər İttifaqını, heç oxumazdı. Ha, Allah. Mən də valla belə bu mahnı adam ağlayar, ha? Buyurun. Aşı, siz deyil öyrə. Allah öldürsün bu göz həkimini. 4 ildir müalicə eləyir, yenə də gözümün suyu diyamır, elə ucumda da şora-şor gedir. Toto, dəli bir oynamaq keçir könlümdən. Dur oyna. Boş mənim avamı.
Aşıklar görəsən niyə keçdi? Bəlkə bir 5 dəqiqə gözləyək yana. Yandı, yandı, şükür Allaha yandı. Dəyərli tamaşaçılarım, bildiyiniz kimi bugünkü Qızıl Səslər verişinin qonağı Cırılbinin sədri, sədridir. Bugün verişimiz sona çatdı. Bir gözəl şux mahnı ilə verişimiz yekunlaşır. Gələn görüşlərə dək. Mən xoş gün görmədim bir ki dünyada. Xadiməçiyəm, katibəyəm, qabı yanam, yemək bişirənəm, vedrədə su qızdıranam ki, bunlar o yağlı başlarını yusunlar. Dayan, qoy xalamın dediyi o aylığı 130 manatlıq iş düzəlsin. Gör, bunların ayağını necə göydə qoyuram. Zəng gəldi. Bay, bay, bay. Bizə də zəng gələrmiş. Kim ki görəsən? Kim olacaq? Ya Jekdəndir, ya da kommunalnidir. Də öldürmüsü, açdım. Ruhlar və cinlərə qarşı mübarizə təşkilatı, Mətanət xanım, buyurun. Salam. Mama nətərdi? Mama? Yaxşıdır. Düzü, dünən biraz yağış yağırdı. Revmatizması var idi. Nu, indi yaxşıdır. Kim idi danışan? Coşkun. Coşkun? Siz yəqin sizdən kiməsə cingirib onunla bağlı zəng etmişsiniz, düzdür? Az yox, iyi. Bəs nəyə görə yığmışsınız? Sən indi bu dəqiqə nə qarırsan? Mən? Heç nə oturmuşam, işləyirəm. Oturub işləyirsənsə, elə sənin səsini eşitmək istədim. Mənim səsimi? Ədə qiç bəsər, sən kimsən mənim səsimi eşidəsən? Bura bax, ey! Ged o nəslində nə qədər oturub işləyənlər var, onların səsini eşid, bildin? Küçük. Qadam, adın nədir? Akif. Sən Allah məzələnmə, düzəməlli adudur yine. Akif! Akif nədir? Akif adın da cün olur. Niyə olmaz? Ceyhun adında cin alır, rehber. Akif adında cin olmur, ha? Belə baxındı düz deyir o. Keçən səfər yadında dahil, bizim Alat yolunda Cabbar adında cin çıxartmağımız. Akif qalam, neçə yaşın var? 669. Qonşumdur. Açın qapını. Yaxşı deyir, qapıda qalmasın. Ehtiyac yoxdur, qadam. Totun bir dənə ayin desin. Nə qələt eləyirsən elə? Tez elə, yaxşı deyir, arvad qalmasın qapıda. Duma, duba, dam, dum. Doba,
dum daba daba dum, daba daba dum, hi daba daba dum daba, zih daba dum daba, zih daba dum daba, da daba hum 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 de de. Todu bir dakika dur bu tarafa. Bir dakika dur kadın. Tamam. Dili biraz geçsin. Ben bilirim ne yiyeceğim. Sizin ana bacınız yoktu. Necəb, xaricdə kinoya zada çəkilməmsən, hə? Rəhmətdin nəvəs, adamım var. Vallar, vallar. Sorry. Həl olun. Zirasti. Boncu. Qamarcoba. Qatıqlama, sən öl, pis yerindən söyərəm, ha. Başdur. Dombal koni koni van, girdi qota karavan. Dombal koni koni van, girdi qota karavan. Ha! Nəsə girmişdi? Cin arvada girmişdi. Lapşda girib salam vermişdi. Lapşda bir çıxartdıq içindən. Lapşda, lapşda, ay lapşda. Çıxar gedək yanışda. Görən bu vaxt kim olar gələr? Kim olacaq? Yəqin qonşudur da. Ha, aç qapını, qapıda qalmasın. Sizdə bunu açın da. Qutarda da açaq da bu. Turani qusurları, dəqli üsulları, yığışdırın sütunları, çağırın ustaları. Turani qusurları, dəqli üsulları, yığışdırın sütunları, çağırın ustaları. Baxışda ilə bağlıyırsa cinlərə baxdı, cihinclə yağlıyırsa cinlərə taxtı. Qoymusuz tutmağa çatırdı vaxtı, doymusuz vurmağa artıqdı vaxtı. Oturub danışır qoşçularla, söhbəti qoşulur torçularla, gedir və mənim sınaqlarla. Zərəqimətin ofisi buradır. Bismillah. Ay qorusu, üz gözü niyə elə bağlamısan, lap qoxdum səndən. Cilə şeytana oxşayırsan. Ay Sivet abacı, nə yaman möhkəm yatmışsınız ha? Yaxşı ay qardaş. Demədən, bizim sizə borcumuz nə qədər oldu? Bacı, valla borc deyəndə ki, bu fil deyil, dəvə deyil. Nə varsa göz qabağında hesablayıb deyəcək. Todu, zəhmət olmasa mən dediyicə, sən orada hə, kafilyatı var da hesabla. Bu da təmiz məni bezdirdi. Hani o üç dənə təlxək? Təlxək niyə olurlar, Hamısı iş adamlarıdır. De, müştəri zəng elədi, getdilər cin çıxartmağa. Qəşək, qolbaq hanı? Nə qolbaq? O qollarına taxmiflər cindən qorunmaq üçün qolbaq. Hani? Müəllim, özünüz deyirsiniz də, qolbaq, ad üstündədir də, qolbaq. Qolbaq harada olur, qolda, qollarındadır da. Mən dördüncü qolbağı deyirəm, hani? Bilmirəm onu. Bilmirsən ki, götür telefonu yığ onlara. Gəmirəm, götür telefonu yığ onlara. Rəzəb! Müəllim, qışqırmayın da, mənim artimiyam var axı. Deyim, müəllim, zəng çatmır da. Onlar iş başında olanda telefonlarını söndürürlər. Boss. Ha? Bu tərəfdə. Ha,
birinizi sərtikara kəsərəm. Bəli, İskəndər müəllim. Haydan, İskəndər müəllim. Qadanız alın, İskəndər müəllim. Başınıza dönün. Ayağınızın altında ölüm, İskəndər müəllim. Sizə gələn mağa gəlsin, sizə gəlsin. Sizə gəlsin. Deyirəm, şəxsiyyət bəhsi gəlsin də. O ata yerinə sizin adınızı yazmayacağım, İskəndər müəllim. Yo, bu eləm ki, bunu deməyənə görə. Hə, katibəri. Katibəri deməyənə görə zəhət satmır. Yo, özün başlarınızın nəyə yıxdırmışam, dəfələrinə zəhət satmır. Amma harada fırrazılar, İskəndər müəllim. Ahir əvvə bura gələcəklər, mən də sizin bir nökəriniz olaraq sizə söz verirəm ki, o qolbaq sizə təhvil veriləcək, sizin qolunuza taxılacaq. Oldu İskəndər müəllim, oldu. Sabah xeyir, ay yoldaş Sədir. İki saatdir söhbət edirik. İndi mənə sabah xeyir deyirsən. Ay yoldaş Sədir, günəş indi doğub da, niyə səbləşirsən? Səndən bir xahiş eləmək istəyirəm. De görüm. 16 nömrəli cin bankasında olan cinlər var idi. Onların 200 uşağı dinləyə gəlibdi. İstəyirəm onları, bax, belə 5 kiloluq banka, balon var, ora götürdəm. Uşaq gələcək deməkdir. Ailəm müqəddəsdir. Biz onların xoşbəxt, firavan həyatını təmin eləməliyik. Onları yerləşdirərsən bu qaba. Ay yoldaş Sədir, o birisi banka, bundan 10 dəfə yekəydi. İlə qol qalsınır öz yerlərində. Xeyr, qətiyyən olmaz. Qoy əvvəl bu qabda sıxıntı keçirsinlər. Sonra onları köçürdəndə, onlar cem qabını özləri üçün saray biləcəklər. Bax, onda onlar həyatın dadını, ləzzətini çıxartacaqlar. Nə tör məsləhət, siz nə tör deyirsiniz, eyni olsun. Bacı, mənim sizə unikal bir təklifim var. Unikal, bax. Gördüyüz bu... Dizinfeksiya aparatı. Dizinfeksiya aparatını deyirəm də, ona imkan ver, sözümü deyim. Yığmısan məni, bro. Demək bu gördüyün dizinfeksiya aparatı ilə sizin mənzilinizdə olan qurt yağını eləyirəm tərtəmiz. Ot idi o. Ot idi o. Altdan üstə, üstdən altı. Baba bəzi. Asibətə bacı. Onlar bunlara bir söz deyəm. Ay bacı, imkan ver, görürsən sözümüzü deyirik. Bizim burada önəmli məsələlərimizi həll eləyirik. Sənin yerindir, problemin yeridir. Asibətə bacı. Ay bacı, deyirəm, görürsən söhbət eləyirik yoxu. Əlimi sonra qoyunə, buracıyam səni. Hirsdəyirəm, dəl olmuram o xoş. Mən icazə verirəm, qadınam, buyur de. Əslində bilirsiniz nə olub, bilmirəm necə deyim. Düzdür, xırda məsələdir, balaca bir şeydir də. Amma mən elə gəlir ki, bizim evimizə də cadu əməl olunub. Deyəni, siz bunu hardan tutdunuz, hardan bildiniz ki, sizə bir də cadu olunub? Necə başlayayım deyim, bilmirəm. Əslində, atam yol getdiyi yerdə huşunu itirdi, başı dəydi səkiyə. Dünyasını dəyişdi. Anam televizorə baxa-baxa yəni, orada keçindi. Gözümün ağ qarası, ki, də qardaşım vardı, o da Rusiyadan birinin xəbəri gəldi ki, itkin düşüb, birini də öldürüblər. Gözümün ağ qarası, bir dənə evladım vardı, o da Neftçalda kürə düşdü. Bu oldu, öldü. Bir dənə yeznəm qalmışdı. O da işsizliyi ucubatından gəldi, Bakıda qatarın altına düşdü, öldü. Xundu ki, İki bacım vardı. İki bacımdakı biri havalandı, özünü dəm qazında boğdu. Bir də ki, əri döydü, öldürdü. Bir də mən qalmışam da. Mən yetimdə başımı elə itirmişəm ki, bəyaqlar qaynanmış səbəzə də üksüz içib gəlmişəm bura. Bacı, sizin evizə cadı eləməyiblər. Sizin evizə birbaşa bir toliyotla bərdən ana cadını, qurt yağını bıraxıbdılar. Yuxarıdan aşağı, otdan da yuxarı. Hə, bura baxın, bura sizin üçün proxodnoy dvor deyil. Bilirsiniz nə var, işinizi görün, ya Allah. İşim gücüm var, mənim ürəyim sıxıldı, heç içimdə cin olanda bu qədər sıxılmırdım. Mən elə kişini yatızdıracaqım, Tut başla. Dili, təcili gedirsən, qurt yağını müəyyənləşdirən. Aparatı götürürsən, orada qoşursan. Təcili.
təcili qoşmağa. Xalodlu'yla qariyatçının reqlofqasını da verdi. Oradan 620 voltla bas! Həllə gəlsin! Bas, hep bas! Bas da! Basıram de. Bir de bas! Cin cin ofçular, cin cin ofçular, gelin cin ofçular, cin cin ofçular, cin cin ofçular, cin cin ofçular, gelir cin ofçular, cin. Allah insafınızı kessin sizin. Bu işsiz adamın ağzını bağlayarlar. Yaxşı elə, çünkü sen ağzını daşırdı bilmirsən. Rəs cəldor, rəs gözlüyür. Deməli neynirsiniz? Kızı bagajdan götürürsünüz, bagajı da örtürsünüz. Başa düşdünüz? Başa düşdü. Ay sağ ol. Aşaqqal, sən məni qurdunla etdirsən. Deyirəm kızı götürürsünüz, sonra bagajı örtürsünüz. Məni tərbətməyin. Cin cin ofçular, cin cin ofçular, gəlir cin ofçular, cin cin ofçular, cin cin ofçular, cin cin ofçular, gəlir cin ofçular, cin cin ofçular. Turani qüsurları, bəlli üsulları, yığışdırın sütunları, çağırın ustaları, bu turani qüsurları, bəlli üsulları. Olmazdı ki, elə qolbağın yerin bizim uşaqlara dərdin, heç səni bura qədər gətirməzdilər. Vallahi, billah. Amdolu Allah'a, mən qolbağ yeri zadı bilmirəm. Gecə saat 4-də işləyirəm. Nə olar, məni buraxın da gedim evə. Sonra avtobusda dolmayacaq. Sən narahat olma, bala. Qolbağın yeri mənə denən, mənim adamlarım aparıb səni düz qapıya kimi düşürdəcəklər. Nə danışırsınız siz? Sonra qonşular deməz ki, Əfqanın qızı qara plyonkalı maşından düşür. Özü də ki, mən Zavaqzalnıda qalıram. Zavaqzalnı. Ha, Zavaqzalnıda qalırsan, eləmi? Ha. Onda narahat olma. Deyirəm, səni taksi ilə yola salarlar, bala. Siz, olar ki, taksiyə verdiyiniz pulu mənə verəsiniz, mən piyada gedəm. Olar elə bir şey. Tapı! Bəli, rəis. Çox gülməlidir. Mehman! Bəli, bu. Çox gülməlidir. Ağla gülmürəm, mən başqa şeyə gülmürəm. Mehman! Çıxın çölə! Mehman! Bəli, bu. Çıxın çölə! İkiniz də çıxın çölə! İkiniz də çıxın çölə! Boz, bizləndir. Çıxaq çölə! Qardaş, olar bir söz deyim? Buyur, bala. 12 dəqiqədə söhbət edirsiniz. Arxanız da mənə. Valla, ayıb de. Mən xanımam axı. Olmur axı belə. Ola bilər ki, mən arxamı sizə çevirib danışa bilərəm. Amma sənin Dilqəmin, Tofiqin, Nurəddinin kimi kiminsə arxasından iş çevirmərəm. İndi mənə de görüm, bu adın çəkdiyin təlxəklər qolbağı harda gizlədiblər? Qadam Aqsaqqal bu totu dizinfeksiyanın dədəsidir. Totu çox qalıb. Pribizi tilini 5 dəqiqə. Saxla, saxla, qadam saxla, saxla! Saxla görmürsən düttürlüyü. Ha, gəldi, burdadır, burdadır, gəldi qədə. Bəs getməyib bu şoğarın? Qadam, bu deyəsən, nəsə burada kimsə quşdu, beyni sönüb qayıdıb. Özdə bunlar razqom yığıb gəliblər, fikir verirsən. Vay, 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 aydad. Bu dəfə sizə girsə nə olacaq, ya? Bizdə narahat olmayı, qadam, bizdə qolbağlar var. Müdafiə edir bizi. Girsə bunlara girəcək. Yenə bizə, hə? Aa, girdi. Gəl, qop. Qolbağlar! Girdi! Qoşun! Girdi! Gəl, məni tut! Nunu, gəl də, Nunu! Gəlin də! Aa, mən bir də tuvalətə gedim, gəllə. Mənim bir də bu telefonu saxlayar düzdə. Boz, ha. Buradayım. Ha. Sizə deyə. Mehman,
Milyon dəfə demişəm. Burada boş yox. Boş harda? Qıraqda. Burada boş yox. Yaxşı? Sonra bunun altına çıxamıram. Yaxşı? Oldu boş. Kimdir? Kim olacaq? Dədəndir. Kimdir? Atanızdır. Sağ min dəfə deməmişəm. O zəng elədi. Ad boy versəm sizə çıxıb gedir. Axırı götürüb mesaj yazıb ki, zəngimi görüb telefonu açmayanın pisədən suyu vaxt. Ver gör telefonu. Bu niyə belə söyürsün ki? Alo. Ata, indi gör nə deyirəm. Bax, sən özün məcbur edirsən ki, mən kiməsə soxam, içəridə yatam. Valla, belə bayaqdan danışırıq. Arxanızı da çevirmişsiniz mənə. Heç bilmirəm kimsiz, adınız nədir? Məni tanımaq istəyirsən? Elə də vacib deyil, amma belə də olmur da. Qoy onda, sən deyən olsun. Ata, bax, iki sutkadır, sən sutka deyirəm, ata, sutka. Ay, yox, mənim sənə zarafatım var. Elə deyənin atasının zatına nələt. Sutka deyirəm. Elə laf da. Niyə mən sana söz-söyüm, ata? Elə onu bilmiyib deyənin də. Elə laf da. Bilmiyib danışanın da. Madı deyənin. Mənim adım İskəndər. Klanet İskəndər. Bəs klarnetiniz hanı? Bu deyə ha. Yoldaş sədir, uşaqlar bir dənə qız tapıblar. Qız deyirəm sizə, Jennifer Lopez, yerişi Beyoncé, rəngi də ki, Michael Jackson. Ağ deyə qara. Ağ qara nə deyə, ay müəllim, blandinka. Bay, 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 bay. Sabah uşaqlar söz veriblər, tutub gətirəcəklər bura, sklata. Sən başım xarabda edirsən. Mən sklatda cin çıxardam, hə? Mən o günə qalmışam. Mən yerim yox, deyim belə. Götürürsən ora. Mən onu dəzgahım. Ay müəllim, gətirək sklata cinin çıxardaq da, hə? Mən başıma ağıl qoyma. Cini harada çıxarmaq lazımdır, onu mən bilirəm. Ay müəllim, o qızdan xoşum gəlir. İstəyirəm onun cinin çıxardandan sonra onunla bir münasibət quram. Olmaz. Qulaq as. Cinlərin hüquqlarının müdafiəsi ictimai birliyində nəyin necə olacağına mən qərar verirəm. Hələ bu 7 cini içimə salandan sonra bütün bu dünyada qərarı mən verəcəm. Yoldaş sədir, bəs biz bu İctimai birliyi bir yerdə qurmamışdıq. Qurmuşduq. Amma sən lider ola bilmədin. Sən olduqca cılız, bəsit düşüncə sahib olan bir adamsan. Adam da yox, adamcıq. Bax, Mətiş, bu onların yeni loqosudur. Görsəmi, burada 4 dənə diş var. Amma bir diş düşüb aşağı. Bax, həmin o aşağı düşən diş mənəm. Mən! Əvvəllər amma, bu 4 dişin hamısı yuxardaydı. Danışın da, nə olar? Danışaram, amma birazdan. Nono, düz 2 saatdir bir doyuq. Bu bir də oyun çıxardacaqdır. Artistliyə eləyəcəkdir. Biz də buna tamaşa eləməliyik, niyə?
Nə təhistənəm oxumam. Qadam, sən ağıllısan da. Bu vəziyyətdə onu nətər tuta bilərik? Evet, da özüz bilər. Nəyimə lazımdır? Qadam, bir çarəsi var ki, gözləmək lazımdır. Axır əvvəl yorulub bir küncə çəkiləcək. Yorulmağına yorulacaq. Oradan görən həqiqətən bir küncə çəkilər. Amma yorulmağına 100% yorulacaqdır. Ay, dədəm vay! Ay Allah! Nə oldu? Ah, mən qolbağım. Nə qolbağ, qadam? Ah, qolbağ de, mən qolbağım qaldı. Qadam, demə evdə qaldı. Ay da, qaldı evdə. O... Sənin betər də betəri. Axırı dəfə tuvalətə gedəndim. Cindir adam, var mı ya? Pey cindir, ay cindir. Bu dittirlər də təmiz bezdidir. Pəpi, demədin bu dittirlər oldu. Mətüş. Bilirsən harda ayıldım? Harda? Əl üzümün yanında gördüm, ey qolbaq qolunda yoxdur. Ha. Bax, orada. Dedim yəqin indi uşaqlar məndən zarafat edirlər də olar. O qolbaqdan tapmaq olmur ki, da. Yox. O qolbaqların dördü də Tibetdə xüsusi düzəldilmişdi. Nəyimiz var, nəyimiz yox, hamısı satıb vermişdi qolbaqlar. Nə özəlliyi var ki o qolbaqların? Gözə görsənməyən nə qədər ki məxluq var, ha. Hamısından adamı qoruyur. Bir də ki, indi belə deyim də, insana xüsusi bir enerji də verir. İndi başa düşdün məni? Tam yox. Yəni deyirəm ki, ora bura mırtlama, sifətimə bax. Deyirəm ki, bana xəyanət elədilər. Bunu xəyanət saymaq olar ki? Bu, çatdaq deyim onun başı. Az başa işləməyim. Sana deyirəm, çölə ağacım get, deyə bunlar arənə xəyanət. Də yaxşı, başa düşdüm. Cətini bozartım, ha, mənim üstümə. Nurlu. Ha, qızı. Ölürəm, beyim. Tosayı. Hı? Bana, mənə içirirsiniz, ha. Ana hafsalasız adamsan, ana dop tələb adamsan. Dedik ki, ev götürəcək, demək götürəcək də. Pus sənin abacı dotsuz. Ayıqım sən mağıt dayayı. Buy. Qadam, Svetan qonşusu. Sveta kimdir, Nunu? Qadam, kimin içinə cingirim, arvadı deyiləm də. Mən vacibəm, yoxsa Svetan qonşusun içindəki cin. Ölləm, yəmə. Pus sən zat valənə. Zatına yox. Pus sənin, abajdotsuz! Qoy işimizi görək də, işimizin sən niyə sıçraş edirsən? Hə, ölürsən belə mənim nətər deyərlər. Çeyirirsən oxu bizi sən elə şey kimi. Qadam, buy. Asta-asta sür. Asta-asta sür. Sürürüm. Gözə bir də məlimi dizin səksə eləyim. Açığı məhdik. Gördüm ki, üce bunlarla mənimki düz gəlmir. Əlini gəl, görmürəm. Onda siz yaxşı klarnet çalırsınız da, ha? Bu, mən klarneti əlim əyağım dəymədən alayım. Tuturayı qusuları, fəhli üsulları, yığışdırın sütunları, çağırın ustaları, tuturayı qusuları, fəhli üsulları, yığışdırın. Qadam, yaxşıdır, saxla burada. Yaxşı deyil. Sakit qal. Qoy bilməsinlər ki, qolbaq üstündə deyil. Yaxşı? Vaxtı, doymusuz durmağa artıqdır vaxtı. Oturub danışır qoxçularla, söhbəti qoşulur torçularla. Sən hələ çox bombalılıq eləyəsən şəhərdə. Qadam, çox uzatma, başda. Əzəm, başın çatmır, kanalizasiya suyuna vursan üzümə. Bu sürtülü mü? Bu nə təhsindən? Bəlkə boş-boş ev fikirləşir. Bunu da yoxlayaq. Üstünü çox eləməsi bilə düşər. Paravoz verirsən sən ucum. Bunda qadar. Mundarda gör. İncam yerində çörəmi yiyim, çıxacam. Mundarlayır da səni qadın. Mundarlamaq adam tapmadınız. Buna inanma yolu. Gəldi yelini, beynim söndəyir, sən də ver küsünü, yoxunlaş, Nunu. Nunu, verə, Nunu, buna inanmaq olmaz, Nunu.
Çıncıqma çək gəlin mola Cin cin okçuları cin cin okçuları gəli cin okçuları cin cin okçuları cin cin okçuları cin cin okçuları gəli cin okçuları cin cin okçuları tutun. Ay Allah ben ağabeyim. İnşallah özüme geldim hemen. Aa tanıdınız mı? Nunu, buna da girdi. Sen kimsen kadın? Benim de cin. Sen cin değilsin, cındırsan. Bildiğin cındırdı ho Nunu. Kızı salıb dəzgaha. Cav cin çıxardı da, bizim ağlımız kəsmir, bizim uşumuz kəsmir. Cav bilmirik səni sərdana qayırırsan. Ay qardaş, qızı tapam mən. Bu girib içəri. O gedə. Bəli, yoldaş gəlir. Yaxın gəl. Tut görüm. Bunun içindəki cin bizə lazım olandı. Ay, bu nə buxta cində? Aldı indi bir dənə. Ay yoldaş gəlir, pəs mən o qızı evlərinə yola salmayayım. Sən get sklada. Qız yorulub. Mən qərar verirəm nə vaxt o yola salmaq lazımdır. Getdin. Ay yoldaş Sədir. Ha. Şey sad, özüm həll edəcəm. Narahat olma, işini gör. İşini gör. Boz, ha. Bu tərəfdəyəm. Ha. Deməli yeni mühafizəçilər gəlib. Mühafizəçilər də. Axrana da hündür boy, balaca boy. Gedək onlardan zəhmət olmasa tanış olun özünüzlə. Gəlir, gəlsin də. Mehman. Bəli. Gör sənə deyirəm. Buyurun. Sən görmüş insansan. Bir dinlə, bilirsən. Aha. Dünyanın ən pis yolu hansıdır? Hansıdır? Ayaq yolu. Yox, indi müəllim, elə deyil. İndi hörmət edirik bir-birimizə. Qaldırmayaq bu hörməti ortadan. Siz nəyə gülürsünüz, nəyə gülürsünüz? Ancaq bambılı-bambılı şeylərə gülürsünüz. Sizin komedi yanınızda heç yanılan işi yoxdur. Ay, alo. Ay, yoldaş sən. Yoldaş sənir, təcrü olaraq ıskılata gələ bilərsiniz. İskılata, ıskılata. Bəli, çox vacibdir. Gəlsin yoldaş. Hə, gəlin. Oldu. Ay, dünyanı idarə edən pırsığa bax. Qobrində görsən, çıqqıl kimi nətər olacağam. Uyda! Əgəqən, yağın qırırsan, nə olur? Nunu, Matiz yoxdur. Nətər yanı yoxdur? Matiz! Qaqaq, niyə? Məliyirsən, get otaqlara bax da. Boğmuşam, Nunu. Yer yorulub yerə girib. Matiş yox. Matiş! Toto, mənəm Matiş. Eşirsən? Hardasan? Oğlan qaçırdı, sevgilin aparıbdı səni. Ofisdən əlim ayağımı bağlayıb qaçırdılar məni. Kim? İstadiyin oğlan? Hı? Şey yox, haradadır məndə o bəxt. Bəs kim qaçırdı? İskəndər. Tanıyırsan? Klarnet İskəndər. Tez konum at, konum. Tez ələ. Nunu, konumu attı. Telefonla danışırdın, hə? Yox. İqra oynuyordun. Hə, iqra oynuyordun. İndi mən sana göstərəcəm iqra məni. Tuturani qüsurları, dəqli üsulları, yığışdırın sütunları, çağırın ustaları. Tuturani qüsurları, dəqli üsulları, yığışdırın sütunları, çağırın ustaları. Bu nədir? Bu burda nə gəzir o? Bunun yeridir bura. Deyirəm, Nunu, günümüzə güzəranımıza bax.
Matışın problemi bir. Dili dilgamın problemi iki. Qolboğun problemi de üç. Bilmirəm bunların hansının problemlərində olunca qoçam. Qadanca belə eləyək. Biz ikimiz onsuz da İskəndərin əlindən Mətişi xilas edə bilməyəcəyik. Birinci Dilqəmi xilas edək. İkinci Mətişi qolbağı da sonra götürərik. Nədə? Nə olub? Nədə o elə vacib olan? Ay, yoldaş sədir, da bundan vacib nə olacaq? Keç bir cəri baxdan, ha? Bu nədir? Oğurluq olub burada. Mənim cinlərdən dolu skladımı yarıblar. Ay, yarıblar nədir yoldaş sədir? Keç çarı qabaqda polka var, ora bax. Orada qarğarın dimdiyinə sağ məhdif qoyublar. Qarğa. Məndə qoz var. Qoz var. Qoz var. Salam. Dırnaq arası yoldaş sədir. Buranın boş olacağına səbəbkar özünsən. Hörmətlə, cinlərin hüquqlarının müdafiəsi İctimai Birliyinin yeni sədri Gündüz Şahmərdanlı. Bəli! Yeni sədir. Yeni sədri? Nə tər ki bu cinlərin başını oynatıb burada zulüm verib yerlərin dar eləyirdin, ey. Bax, mən də sana belə zulüm verəcəm. Mən də sənin yerini dar eləyəcəyim. Görün burada nə tər xoşvaxt olursan. Qulaq as. Görməz. Gör sənə nə deyirəm. Digə etdincə, gör ki, dünyanı nətər idarə edirlər. Tük yüzünün ışığına gəlsin. Adam olsun. Qulaq as, gör sənə nə deyirəm. Səni ən böyük mağrur edəcəm. Ən gecə. Sən burada dörd divar arasında nə edəcəm? Sən bilirsən ki, gündə mən bir vedrə dərman yiyirəm. Mən burada ölərəm. Aç. Allah hamd olsun. Nə edirsən and içim? Mən pis adam deyirəm, ey. Bax, özün görəcəksin. Gəl. Gəl qapını aç. Məni qoyma burada qalın. Gəl sənə deyirəm. Gəl qapını aç. Gəl. Mən burada ölürəm. Ay İskəndər qardaş, valla billahi heç kimlə danışmırdım. Az beynimi söndürmə, mənim deyirəm kimlə danışırdın? Nürəddinlə. Nürəddinlə? Nə qəşək, nə gözəl. Nə gözəl, nə qəşək. Yəqin qorumu ona görə atmı sakın. Gəlsin səni xilas eləsin, eləmi? Əlatı. Papi! Vələs. Hazırlaşın, qonaqlarımız olacaq. Oldu rəyəş, onu da belə eləyək. Mən mangala da hazırlayım, mehmanı göndərim, geçsinlər ət, zat, nə lazım da alsınlar onda. Baş üstə. Papi! Vələs. Bunları yola salım eşitsən məni, səni özüm tikə-tikə doğrayıb, vırıb o mangala tüstün qiyacaq bu zamanda. Oldu rəyəş, onu da deyə mangala hazırlasınlar, mütləq. Sənin zatı bas, zatınqa nəhlə, heyvan oğla. Heyvan! Boz, hı? Onlar bir söz deyin. Bu pəpi ağzının danışığını bilməyən adamdır.
savadsız adamdır. Qələt eləyir, o mangal yandıranmır. Olar mangal özüm yandırım. Get də. Pəfrin yanına. Hə. Get də. Matiş. Ha. Bəlkə üstündə artıq corabın olur. Məndə corab nə kəs? Rəks. Siz lazımsa gəlin geyindirim. Corab. Nonu geldi, nonu. Nonu geldi. Ben de nonu. Nonu tez gel. Kıza, sen anla. Ne deyim en onu özün dedi o. Kızım görsen ki ben o vəziyyətdə deyiləm de başta. Ha, özü ilə porcan gününü. El abi ki mən şah hoppasının havasını olmayacağım. Yoksa ne deyim? Böy. Kızım onun yeridir. Zat. Ne dedin? Nono, söz söyme. Nono, sana demişim söz söyme. Nono, bana söz söyme. Moyda demişim bana söyme. Sizin başınız harap diye diyorsan. Kadam, üzerini say. Balakhanıya sürebilirsin. Gör orada balakhanı yazılıb. Ben sahile gedirəm. Nono. Aa. Heç Kırım da Rusların da ayıldı. Gördüğün atar oldular. Aa, düşür! Moyda! Maşını sür! Yaxşı sürümüyü bu kadar millete kim diyecek? Adam, o mənliydi. Cəmaat mənliydi. Sen sür. Ay cəmaat, sizden bir xahişim var. Bilirsiniz de biz cırgımızın uşaqlarıyıq. Yani ruhlara ve cinlere karşı mübarizə təşkilatı. Adam, bizim başımız bəladadır. Tutuk adam zəng gəlir. Hakkı. Hı? Balı balı. Nasari balı cırgımızıdır. Hı? Bizim amaçtoştu. Dilgamı yeri toplu. Binada. Alo. Haycan Xaloğlu. Ne danışsa ne? Desen öl. Bu gündüz. Ay seni cinlerin ve ruhların... Hüquqlarının müdafiəsi İctimai Birliyinin sədri Çeşməyə münasibətlə səmimi qəlbdən təbrik edirəm. Hə, oldu Xaloğlu. Mən həmşəhər kimi sənin nökərinəm, sənin qulunam, hər zaman da qulluğundayım. Oldu Xaloğlu. Öpürəm. Öptüm. Qardaşlar, üzr istəyirəm. Mən 35 ildir burada məktəb işləyirəm. Hələ indiyə kimi belə at çapan görməmişdim. Bu at çapmırdı, atı şapdırırdı. Nə qayırdı? Şapdırırdı. Buna deyirəm ki, ay balam, at muraddır, at huzidir, at bərəkətdir, xeyri yoxdur. O mənim bir atım var orada. Ay balam, onu bir yarım saatdan sonra təzədən gətir. Deyirəm ki, ay balam, eləmə bunu. Qaravşın atın ismə nə dedi? Qaqa, nə dedi? Nə dedi, tərcüməsin dedi. Dal hevza kimi nə dedi axı, onu dedi. Dedi ki, bəs mənə şapdırdınız. İndi... Qardaş, bildi bu hanı. Heç nə, indi küsüb, nə su üçün, nə bir şey oturub orada mənim qara yoşan atım. Dostumuz Dilqamı deyirik, yoşanı demirik. Dilqam onu! Dilqam onu! Dilqam, əl ayağını bağlayıb atmışam tövləyə. Dilqamı! Bu nə danışıram? Valla, yazıq gözəl göçə uşaqdır, hələ gələcəyə qabaqdadır. Bəlkə onu bir mollanın yanına aparasız, o cini içindən çıxarsın da. Yaxşı, Totu qadınan bir taksi saxla, at bunu bagaja. Bagaja atmağına atmayın, bu nə vəziyyətdir, bu nə kökdür. Gör, buna bax, gör, allarım nə tarasır. Bunu bu uşağı, bu dilini, dil qəmi nə kökə qoyub durur. Qardaş, dostumuza görə artıq dərəcədə üzr istəyirik. Yəqin ki, tanıdınız da bizi. Zırqımıtın uşaqlarıyıq. Deyirəm baxız, niyə belə suyunuz belə şirin gəlir? Suyumuz şirin gəlir. Pesoy qotmuşuq, ona görə şiralıdır. Qardaş, buna görə də səndən artıq dərəcədə üzr istəyirəm. Ev yox. Tapşırmısan da bütün uşaqlara, postlara, ki hamı sağ olsun. Hı? Bax, budur saat deyirəm, qolbağı əldə eləməyənə qədər bir köpoğlu geri çəkilmir. Başa düşdün məni. Özüm fikirləşdən, ha. Üç dənə dalıqır gədə. Nə qaranda bu boyda orduya? Heç dərd. Aç sağ ol.
Hazırsınız mı dəqiq? Bütün tədbirlər görülüb. Narahat olmayın reis. Artıq bütün tədbirlərin hamısı görülüb. Əjdaha səni, əjdaha! Narahat olma. Yeri tutam atın qabağına. Oldu reis. Mehman. Bəli, boss. Buradayım. Deməli, saatına baxırsan. 5 dəqiqədən sonra bütün hamını göndərsin evə. Yaxşı, istirahətdir bugün. Hamını? Deyirəm ki, 5 dəqiqədən sonra hamını göndər evə. Oldu. Sən hamısı çıxdı getdi ki? Əşi, nonu, sənə deyirəm, onların qara köynək, ax pencək geyinməklərinə baxmıyor. Qıq eləyirsən, qorxurlar. Ulan, yekalıqlarına baxır. Ulan, fıstı, fıstı. Çox gülməlidir qadın hanım. Mən deyərdim ki, bunun kimi bəlkə də əbəcdatsız adam yoxdur. Bunu boğaram, öldürərəm. Öldürərəm bunu. Söz düşmədim, hə? Qapı zat döymək yoxdur da. Nə qapı? Qapı döyməkdən keçib. Notariya nə qapı döyməkdəcək? Cırqımıtın uşaqları buradadır. Olsun da nə? Bir əşkalan adamsınız. Sırf qavağını cırıq-cırıq eləyəsiniz. Amma sənə töhmət. Töhməti sağ əliniz pəpiyə verərsiniz. Pəpiyə niyə? Hamı gedib. Başda elə pəp olmaqla. Tək qalmışsan, klarnet, İskəndər. Pəpi getməz axı. O, gündüz Şahmərdanlının əvvəlcədən aramıza yerləşdirilmiş ən yaxın adamıymış. Bu günə qədər nə eləmişəmsə, halal xoşun olsun. Mən getdim. Həfi getməz axı. Anama deyil. İskəndərin axranası da əlini, ha? Xoş gəlmiş, qardaşlar. Məllim də içərdədir, sizi gözləyir. Qalım, bu niyə belə dedi ki? Ha, deli. Bu qəpini görsən. Davay. Bəllə bir yət! Qaço, qaço!
Aha, Nunu. Bu dili dağıldı, bu özünə qaldın ya. Adam geldi, ebe qaç qaç, nədir kişi də qaçar? Deməli tırıqımıtının uşaqları gəlib qızı götürüb, amma elə bir ki cin dilgəmdən çıxıb İskəndərə girib. Sən onda İskəndər apar, mən də ayın üçün hazırlıqlara başlayım. Baş üstə. Uşaqlar, deyirəm mənim də başıma gəlməyən qalmadı. Getdim o dünyanı gördüm, gəldim. Alo, bəli qadan. Mehman, Şamaxlı, yox. Hə, Əhmədli, nə tərsən qadın? Hansı Mehman? İskəndərin axıra anası Mehman. Nə tərsən qadın? İskəndəri. Pəpi ilə gündüz. Mehman, tez yerini denən. Tez yerini denən qadın. Aha, aha, oldu qadam, oldu qadam, öpürəm. Mehman bu yaxşılığını heç vaxt unutmayacaq. Öpürəm, öpürəm. Oy, bu nə? Nə olub, dədə? Nəsə şad xəbərzad varsa, mədinəm mən bilim də. Ay, dili, nə olub, dədə? Bir de, nəsə olası, mədinəm, şad xəbərzadım, mən bilim də, də. Ya, neydi o? Mən köbalaş odam burda. Hı? Bire gələn informasiya öncə də mənə gəlir. Ödün öldü. Şapkunu. Nunu, de görüm nə olur. Nə masalar? Ay, Nunu, dedə, da yüreğimiz üzüldü. Hoş. Qadan bundan artıq nə olacaq? İskəndəri Pəpi ilə gündüz qaçırdıblar. Mən də... Klarnet İskəndəri. Bana? Mən də deyirəm, durun, hazırlaşın. Gedək birbaşa gündüzün günəşini söndürməyə. Nə deyirsiniz? Davar, davar. Mən bildim. Mən gedirəm, götürürəm. Mətişi aparıram ofisə. Allah sünnə şüzə avan deməsin. O qədər dua edəcəm ki, sizin bərəkələr. Dilə, açığı mən sənə bir şey deyim. Durdum da sənin kişi məclisdən də açığı dayın onu. Nə işin var o? Nə işin var? Sən işin odur ki, götür mətişi bir qoltuğa qorxu ofisi. Nuno, dur gedək görək o kişi söhbətinə söhbətdir. Dur qalın. Sən qılıncı ilə baltan onu. Başında. Dur gedək görək nə məsələdir, nə söhb. Allah sizi avandırın sizlərə. Kurtardana ulaq, hər şeyi yerinə sala bilirsən, bir dənə bu şılanqı salanmışsan, elə bir iğnə saplayır. Salam, bir dəqiqə dən xalın. Düzəməli elə. Tez ol. Pis yoktar da hazırdır, hazırdır. Deməli yoldan Sədir xalın. Hər şey hazırdır, indi biz neyinə məliyik? Demək bunun içindəki cini çıxardırsan, yerləşdirirsən o bankıya, sonra 7 dənə cin var, 7 dənə bankadakı. Bankaları boşaltdım bunun içinə çalxalayırsan, tam birləşmiş cinləri şlanqla mənim nəfəs yolumdan doldurursan içimə. Ondan sonra da bütün dünyaya hökmranlığı mən eləyəcəm, mən! Bildim ya yoldaş Sədir Xaloğlu, prosta bu bankaslar elə bir absurd deyə, bununla nəsə olacaq? Ayə, Lifkin ofqasını oxşayan gedə, mənim bir sözümü kələmə qataq! Nə deyirəm son elə? Nunu, o tapçaylar orada neyinir hala? Sen seninle hala bir şey yok. Hep şeyden de çeeeş ben söyleyeceğim. Hala çıbaya kaçak. Çıbaya kaçak. Şeeeş çeeeş kaçak. Hep tırkak. Yoldaş Sədir Xaloğlu, yedinizin de hazırdır. Ne halim? Geçek tökürsen onu bozganın içine, çalkaladın, çalkaladın!
Yoşlaqla yerdirsən mənim kimə. Oldu, oldu, sözü komandı. Ayə, bunun da iynəsini vur, geçsin. Xan oğlu, onu elə bir şey eləmişəm ki, o çətin özünə gələ. Çalxalı, xan oğlu, çalxala, çalxala! Qardaş, mən bunu kimə desəm, heç kim aynamaz ki, boş geçsin. Doldurup çalkalamak ne de? Ha, dayanın ha! Çalapın! Ay xaloğlu, bunlar oradan bildiler ha biz burada ya? İçimizde satkın var xaloğlu, yerimizi satır. Cinlerle bağlı üst düşmən təşkilat bir arada ha? Bəli, bəli, bəli. Hamısı da yetti cin uğrunda mübarizə aparırlar. Bəli. Xaloğlu, çınmışsan bunların üstünə, bunları didişdirirsən, yersən, tiket gelirsən. Kıs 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 xaloğlu, çam! Dönlərə telə bunları! Gündüz, sakitləş başladım. Yox, qeyri yoxdur. Sizin kimi oğraşlara görə, şərəfsizlərə, cədəd-güdələrə görə bu dünya hökmranlığı mən eləyəcəm. İskəndər qadam xəzalət verdi, nə la? Xəzalətdi düşmənin olsun. İskəndər. 10 dola 1 olan Allah'a mən sana xətri çox istəyirəm.
Ətimi tövmə. Qadam, olan oldu keçən keçdi. İcazə ver səni qoynum oğlum. İsti nəfəsimlə səni qucaqlayım. Bax, gəl görüm. Amma ehtiyac yox idi. Bax, belə alım nəfəsimə. İyiliyim sana İskender böyle içime oğlum isi. Zatı bana elet. Allah seni vurdu. Nunu! Sen de gel. Gel. Allah bizi birbirimizden ayırmaz. Tuturan yıkısıları, belli üsulları, yığıştırın sütunları, çağırın ustaları, tuturan yıkısıları. Fərqli üsulları, yığışdırın sütunları, çağırın ustaları. Bakışlarla bağlayırsın cinlərə baxdı, cihinclə yağlayırsın cinlərə taxtı. Qoymusuz tutmağa çatırdı vaxtı, doymusuz vurmağa artıqdı vaxtı. Qadam, bir daha hər birinizi Cırqımıtının ofisində bir araya gəldiyinizə görə ürəkdən təbrik edirəm. Mən istərdim ki, hər birinizə ayrı-ayrılıqda söz verin. Başlamaq istəyərdim mənim əzizim, canım, gözüm, Totu'da. Totu, buyur. Nonu, açığı bir şey deyim, mənə verdiyivə görə çox sağ ol deyirəm, yəni sözü deyirəm. İstəyirsən, biraz yaxındır, mən sənə bunu keçirdim, zəhmət olmasa, təltif edeyim səni. Buyur, yiyelim. Təbrik edirəm. Dili, buyur, əzim, sən də bir söz deyin, hə? Da, mən söz saxlamaq da bitkə mən dediyim, hamısını düz, maşallah. Xoş gəlmişsən, İskəndər. Məzuniyyətlərimiz olsun. Gecə saat 4-ün yarısına kimi işləməyək. Yeməyimizi vaxtı-vaxtında yiyək. Şikayətin yeri deyil, narazıçılığın yeri deyil, nunu. Nəysə, tozu, qadam. Nəysə deyil. Qutardıq bir günləri biz təşkilatımızın, qurban olum sənə, nəyə görə şey? Bağlayaq. Bağlayaq, əlbət ki, bağlayaq. Mehman qaqamızı nə işlə təmin edir? Mehman, bir az gen götür düzünə, bir az yaxşı. İskəndər, qardaşım, bir daha xoş gəlmişsən aramıza, Cırqımıtı ailəsinə xoş gəlmişsən və mən istəyərdim ki, cinlərə və ruhlara qarşı mübarizə təşkilatının bu loqosunda bundan sonra sən, bax bu alt damaqda yox, üst damaqda olasan. Alqışlayaq. Nonu, bir alqışlayaq. Bir dəqiqə xahiş edirəm, bir dəqiqə əlavə eləmək istəyirəm. Buyur, qadın, buyur. Mən belə təqdimat eləmək istəyirəm ki, doğrudan da həmişə başında olsun bizim təşkilatın. Mən cinlərə və ruhlara qarşı mübarizə təşkilatına və təşkilatın loqosunda yer alan üst damaqdan alt damağa bir daha enməyəcəyimə and içirəm. Amma sizə bir sualım var. Buyur, qadın. Mənim qolbağım hanı? Nə qolbaq, nə qolbağın yeridir? Silatqı stolumuza yaxınlaşın, silatqı stolumuza silatqılıq qataq. Yaşasın Cırqımıtı! Sənə qurban olaram. Şikolat istəyirsən, boş ver onu. Bax, o tarafa. Geç götür oradan.